Vurğunam ən təzə söz, ən təzə ifadələrə. Sinəsi dolu xəzinə, ürəyi sadələrə. Qəmimi, şad günümü qatdım özüm badələrə. Rəndədən çıxmış amar oldu bizim şairimiz. Rəndədən çıxmış amar oldu bizim şairimiz. Niyə hərətsə kənar oldu bizim şairimiz? Yoxsa ki məsti xumar oldu bizim şairimiz? İçə insan o qədər ki, yenə də ağlı qala. Axtarıb dürrü gezə kəlməsi maraqlı qala. Yox elə elmi ki, qarşında sənin bağlı qala. Elmi küyündə açar oldu bizim şairimiz. Elmi küyündə açar oldu bizim şairimiz. Niyə xəlvətcə kənar oldu bizim şairimiz? Yoxsa ki, məsti xumar oldu bizim şairimiz? Şirinə eşq oxuyan şir təki Fərhadım olub. Eşqin izri ilə yananlar qolum qanadım olub. Tanrımız çünki əzəldən mənim ustadım olub. Xaliqə həmişə yar oldu bizim şairimiz. Xaliqə həmişə yar oldu bizim şairimiz. Niyə xəlvətcə kənar oldu bizim şairimiz? Yoxsa ki, məsti xumar oldu bizim şairimiz. Şəmi gördükcə yanır eşqinə pərvanəli gün. Eşqə Mecnun kimi yartır dəli divanəli gün. Bizə xoşdur sənin o haləti məstanəli gün. Sanma meybəz mi bəzar oldu bizim şairimiz. Sanma meybəz mi bəzar oldu bizim şairimiz. Niyə xəlvətcə kənar oldu bizim şairimiz? Yoxsa ki, məsti xumar oldu bizim şairimiz. Olur ahu göbeyində müşkü əmbərin özü. Çün zərin qədrini qiymətdə bilər zərgər özü. Badəni çünki həram söylədi Peyğəmbər özü. Edən aləmdə şuar oldu bizim şairimiz. Edən aləmdə şuar oldu bizim şairimiz. Niyə xəlvətcə kənar oldu bizim şairimiz? Yoxsa ki, məsti xumar oldu bizim şairimiz? Çox elə düşkünü olma qızılın simuzərin. Bülbülə təlim olar eşq oxuyan hər əsərin. Mən də bir məcnuniyəm naz eləyən leylilərin. Leyli eşqində ahar oldu bizim şairimiz. Leyli eşqində ahar oldu bizim şairimiz. Mən də söz aləminin gövhəri kərxanəsiyəm. Ki Füzuli sözünün zərrəsiyəm, danəsiyəm. Vahidəm Azərbaycanım üçün yanəsiyəm. Vətən eşqində şərar oldu bizim şairimiz.